Բարև ձեզ, ես Գոր Հովանիսյանն եմ, բնապահպանի տուն նախաձեռնության ղեկավարը։ Mən Təbiəti Mühafizə Evi Təşəbbüs Qrupunun rəhbəri Qor Havanisyanım. Bugün Təşəbbüs Qrupunun uşaqları ilə birlikdə Qarabağa gəlmişik. Hazırda Sərsəng su anbarının yanındayıq. Bir müddət öncə burada minlərlə balıq ölmüşdü. Yerli Ekologiya İdarəsi bu barədə heç bir izahat verməmişdi. Minlərlə ölmüş balıq yığılaraq gizlədildi. Heç kim də bu məsələ ilə maraqlanmayıb. Ancaq bizim bu səfərin məqsədi başqadır. Biz meşələri yoxlamağa gəlmişik. Bu sahədə vəziyyət daha pisdir. Sahibsizlik hökm sürür. Dronla meşələri yoxladıq. Hər yerdə ağaclar kəsilib, meşələr çox seyrəlib. Demək olar ki, meşə qalmayıb. Ermənistanda ağac odun oğrularının qarşısı alındıqdan sonra onlar Qarabağa üst tutublar. Ermənistanda odunun kubu 20 min dramdan 30 min drama, yəni Azərbaycan manatı ilə 72 manatdan 107 manata qalxıb. Çünki məsafə uzun olduğu üçün nəqliyyat xərci də artıb. Nəticədə odunun qiyməti qalxıb. Yol boyu minlərlə odun dolu maşın görmək olar. Bunu hər kəs görür və bilir. Belə ki, Ermənistanda bu tip fəaliyyətlərin qarşısı alındığından ağac oğruları Qarabağda qol qanad açıblar. Qarabağ Ekologiya Nazirliyi isə təbiəti mühafizəsi sahəsində heç bir iş görmür. Ermənistan Ekologiya Nazirliyi isə hüquqi cəhətdən öz əraziləri olmadığı üçün məsələyə biganə yanaşırlar. Əks təqdirdə bu qədər problem mövcud olmazdı. Mənim məlumatıma görə hərbi zona hesab edilən ərazilərdə hərbiçilər fürsətdən istifadə edib odun kəsib aparıb satırlar. Bu ənənə çoxdan mövcud olub. Özlərinin meşələri olan çoxsaylı generallar olub və hal-hazırda da belə generallar var. Deyət avandüyü də şad vağuts ayəl bazmativ generallar ünən İran antarları Գեներալները մի մասը ոչ միայն շարունակում են իրենց անտառներ ունենալ, ժողովուրդն էլ անտարբերությամբ